nəsə kefin yoxdur sənin. Katibə burada quluncunu qırırdı. Arvat girdi içəri. Sən quluncu özün tutun da. Lakin sən o effekti vermirsən Zaki. Ayağını arvadım qırdı. Qıyarlar o ayağı. Hayır diyor o ayağı. Yoxsa söhbət bağlı. Buyur bay. Çox sağ olun Şamil qardaş. Artıq bacı qardaş münasibətində. Biz artıq neçə vaxt ki bir yerdəyik? Hey, çox. Mən çox istərdim ki... Evliliyi təklif eləyəcəyik. Ona bak, ona bak. Yedin, yatmıram. Bildim, ben bunu muşdurum için mənə versən. Mədbaxt olanda görəndirəm. İndi aç gözlərimi. Taxmadın axı. Ana düvvə! Aya! Ay kardeş, yüzüğü koymuştum orasına. Kim buna sürpriz edin? Uddu gitti. Uddun oğlum. Bakın. Onu çıkardık da kardeş. Sensin kanalizasyon turbası dörüp elimi salım oraya. Dördüncü sınıf için milli paltar var. Xeyr hanım, kal bir. Bəs 4A için. 10-11 yaşlı uşaq için milli geyim. Şirekin paltarı var, vereyim. Bana bak, onun eşeğinin de paltarı var sizde. Atabala bir yerde geyirsiniz. Biz neyiniyik? Bu milli geyimleri hardan tapaq? Geyim bir tərəfəyik. Müəllimə yazıb ki, sabah uşaqlar, hər əviz əlimizdə bir xonça gətirin. Səhər məktəbin eğitində hər uşaq əlində bir xonça, elə bir nişan gətirmişik. Baş sponsor Predo Baby, uşaq bezləri. Xüsusi sponsorlar Darinka, Bizon, Quix məişət əşyaları, Oliveya zeytun yağları, Medipoint klinikası. Sponsorlar Çiko günə baxan tumları, İlğım ədviyyatları, Lazer servis, Slavyanka suları, Şassi avto ehtiyat hissələri, Komedixana, Şənbə günü saat 22-də, Xəzərdə.